Mürəkkəb coğrafi siyasi məkanda yerləşməsinə baxmayaraq, Azərbaycanın yarada bildiyi uğurlu multikulturalizm və tolerantlıq nümunəsi bugün beynəlxalq aləmdə mütərəqqi model kimi qəbul olunur və öyrənilir. Bu fikirlər Şeyxülislamlığın tarixi kitabının təqdimat mərasimində səslənib. Şeyxülislamlığın tarixi kitabı Şeyxülislamlıq İnstitutunun fəaliyyətindən bəhs edir. Kitabın müəllifləri tarix elmləri doktoru Professor Anar İskəndərov və Adil Mövlaydı. Kitabda 12 böyük din xadimi haqqında məlumatlar yer alıb, onların həyatı, irsi geniş araşdırılıb. Həmçinin 2-ci Şeyxülislam İrəvaninin həyatından bəhs edilir. Qafqaz Müsəlmanları İdarəsinin sədri Allah Şükür Paşazadə bildirdi ki, bu kitabın nəşri Azərbaycanda dövlət-din münasibətlərinin yüksək səviyyədə qurulmasının sübutudur. Kitabın çox böyük əhəmiyyəti var. Bu günləri çoxlu bilim Qafqaz Müsəlmanları İdarəsində çoxlu kitablar, əlyazmalar yatır. Onlardan ən mühümü də bu kitablarda bir hissəsi budur və yenə gələcəkdə yəqin ki, hələ çap olunacaq, oxunacaq və bu çap olunacaq, işlənəcək. Azərbaycanda Şeyxülislamlıq İnstitutu tarixin sınağından çıxıb. Bunu isə Milli Elmlər Akademiyasının prezidenti Akif Əlizadə dedi. Onun sözlərinə görə din xalqların dünya görüşünün və mənəviyyatının formalaşmasında mühüm rol oynayır. Dini qurumlarla iş üzrə Dövlət Komitəsinin sədri Mübariz Qurbanlı da nəşrin əhəmiyyətindən danışdı. Qeyd etdi ki, kitab Azərbaycanın din tarixinin öyrənilməsi və gənc nəslə çatdırılması baxımından əhəmiyyətli mənbədir. Milli Məclisin deputatı Ağsaqqallar Şurasının sədri Fəttah Heydərov da 2016-cı ilə multikulturalizm ilə elan edildiyini xatırladı. Belə kitabların gələcəkdə də işıq üzü görməsinin vacibliyini vurguladı. Bakı Dövlət Universitetinin rektoru Abil Məhərrəmov Şeyxülislamlığın tarixinin 1300 il olduğunu xatırlatdı. İrəvanda o qədər Azərbaycanlı yaşayıb ki, orada da Şeyxülislam olub deyən akademik əlavə etdi ki, 19-cu əsrin sonu 20-ci əsrin əvvəllərində İrəvanda Azərbaycanlıların sayının çox olması səbəbindən orada Şeyxülislamlıq İnstitutu formalaşıb. Milli Elmlər Akademiyasının Tarix İnstitutunun direktoru Yaqub Mahmudov, akademik Vasif Məmmədəliyev və digər çıxış edənlər də kitabın elmi əsaslarla hazırlandığını və gələcəkdə də bu cür nəşrlərin davam etdirilməsinin zərurliyindən danışdılar. Elşad Həsənli, Sənan Cumayev, Nərmin Xəlilova.